Şəhid olmağı özünə şərəf bilən hər kəsin daxilində yüksək vətənpərvərlik, cəsurluq, müsbət əxlaq, əqida vardır. Elə buna görə də onlar şuurlu şəkildə ölümü gözə ala bilirlər. Şəhid verməyən xalqın mənliyi olmaz. Şəhid qanı axmayan torpaqdan vətən olmaz. Şəhidlik həqiqətən də qeyrət və hünər zirvəsidir. Hər kəsin də taleyinə bu müqəddəsliyə qovuşmaq yazılmışdır. Qorxu duymayan ürəklərində böyük vətən sevgisi ilə qəhrəmancasına döyüşüb şəhid olan oğullarımızdan biri də Sabird. Min əziyyətlə böyüttüyü oğluna nə böyük arzular bəsləmişdi Sabirin atası. Lakin şəhid atası olduğu üçün başını dik tutup göz yaşına ovundurmağa çalışır. Dindirəndə həzin bir səslə pıçıldayır. Vətən sağ olsun. Heç bir təsəlli ilə ovunmayan ana da Vətən sağ olsun deyir. Hər kəs baş şair er məzarının önündə Səninlə fəxr edirik Azərbaycan əskəri. Şərəflə qorudun vətəni deyir. Bax, bax şəhidlik belə bir zirvədir. Ünvanı ədəbiyyatdır. Cəhədin zirvəsinə ucalmaqla ölməzliyə qovşan Heydər və Sabir Ceyhunovlu 1998-ci il iyun ayının 27-sində Şamaxı şəhərində dünyaya göz açır. Ailədə 2 övlad olublar. Sabir və qardaşı. Sabir 2004-cü ildə Şamaxı şəhər 2 saylı orta məktəbinə daxil olub. 2015-ci ildə orta məktəbi bitirib. 2016-cı il əyluyunda hərbi xidmətə yollanıb. Hərbi xidmət zamanı xüsusi təyinatlı qüvvələrin kursunda 6 ay kurs keçdikdən sonra elə orada da xidmətə başladı. 2018-ci ildə Türkiyədə keçirilən FS 2018 hərbi təlimlərində göstərdiyi nailiyyətlərə görə birinci yerə layiq görülüb. Azərbaycanə qayıdan kimi ikinci rütbə salıb. Bir çox böyük təlimlərdə iştirak edib. 2020-ci il oktyobrun 3-ündə İkinci Vətən Müharibəsində Füzuli şəhəri ətrafında gedən döyüşlərdə böyük şücaət göstərir və şəhidlik zərbəsinə ucalıb. Cəhadətin mübariz şəhid Bütün Azərbaycan xalqı sənin ruhun qarşısında başəyir. Bütün Azərbaycan xalqı səni böyükdən valideynlərinin qarşısında başəyir. Sən artıq Nura Gəncərl bir yolun yolcususun. Hər kəsə nəsib olmayan bir yolun yolcusu. Yolun mübarət şəhidim. Biz səni heç bir zaman unutmuruq və unutdurmuruq. Allah sənə rəhmət etsin.